بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، مؤمن عزيز المسلمانlar öz qəlbində Allah təbarəkə və təalənin kitabını təzim etməlidir. Mömin öz qəlbində Allahın kitabını təzim etməlidir. Yəni, onun məqamını, onun hörmətini saxlamalı, Qur'an Allahın kəlamıdır deyə onu sevməli və öz qəlbində onu təzim etməlidir. Yəni, Qur'an məxluq deyil. Qur'an, yəni, məxluq deyil, Allahın kəlamıdır. Allahın kəlamı. Allahı sevən insan Allahın kəlamını da sevməlidir. Alimlər ittifaq ediblər ki, insanın qəlbini Allahın kəlamı kimi dəyişən ikinci bir şey yoxdur. Yəni, necə ola bilər ki, necə təsəvvür oluna bilər ki, insan Allahı sevir və onun kəlamını sevmir. Allahı sevən mütləq onun kəlamını da sevməlidir. Və Qur'an Allahın kəlamıdır. Və alimlər ittifaq ediblər ki, mömin öz qəlbində Allahın kitabını təzim etməlidir. Səhabələr, tabinlər və digər, yəni keçmiş nəsil, yəni sələflər Allah təbarəkə və təalənin kitabını çox qəlblərində çox təzim edirdilər. Onlar 10 ayə əzbərləyirdilər və o 10 ayəni əməl etməmiş digər bir surə əzbərəmirdilər. Digər ayəyə keçmirdilər. Yəni, o qədər təzim edirdilər, o qədər məqamını, yerini, qiymətini bilirdilər ki, yəni, Qur'anı o qədər dəyərləndirirdilər ki, o qədər təzim edirdilər ki, boş yerə, boş bir şey kimi baxmırdılar. Allahın kəlamıdır deyə öz qəlblərində təzim edirdilər. Səhabələr, tabinlər və sələflərin həyatına baxsan, yəni, onlar Allahın kitabını öz qəlblərində necə təzim edirdilər, buna şahid olarsan. Hətta vallahi, rivayət olunur ki, tabinlərdən biri deyir ki, mən ölənə qədər Allahın kitabı olan otaqda gecələmədim, yatmadım. Subhanallah, o qədər Allahın kitabını təzim edirdi. Xülasə, yəni demək istədiyim odur ki, Allahın kəlamını, yəni Qur'an-ı Kərimi qəlbdə təzim etmək husnul xatiməyə ən böyük səbəblərdəndir. Yəni, demək istədiyim məqam burasıdır. Allahın kitabını, Allahın kəlamını təzim etmək, mömin qəlbində Allahın kəlamını təzim etsə, səbəbdir husnul xatiməyə, yəni gözəl sonluqla ölməyə. Yəni, öləndə Lə iləhə illallah kəlməsini deməyə müvəffəq olmağa. Həccac ibn Yusuf, eşitmişsiniz? Qəddar bir insan olub, Həccac ibn Yusuf. Bu insan nə qədər insanlar öldürüb, nə qədər qan axıdıb, nə qədər zülümlər edib. Hətta alimlər, öz zamanında olan alimlər fasikliyində ittifaq etmişdilər. İttifaq etmişdilər ki, insan fısq əhlidir, fasikdir. Nə qədər zülümlər, nə qədər insanlar öldürürdü. Lakin Həccac ibn Yusuf Qur'an əhlini, Allahın kəlamını daşıyan insanları sevirdi. Onlara hörmət edirdi, onları təzim edirdi. O qədər Qur'an əhlini sevirdi ki, onlara hədiyələr verirdi. Onların məqamını daim üstün tuturdu. Yüksək saxlayırdı onların məqamını. Qur'an əhlini, kim ki Allahın kəlamını daşıyır, Qur'an əhlidir, fərqləndirirdi onları daim. Sevirdi, təzim edirdi, hörmət edirdi və hətta onlara hədiyələr verirdi daima. Və Həccac ibn Yusuf öləndə, yəni bu qəddar insan öləndə deyir ki, Allahım, və bu insanlar hamısı iddia edirlər ki, sən məni bağışlamayacaqsan. Fəğfirli, bağışla məni. Öləndə Həccac ibn Yusuf deyir ki, Allahumma, ey Allahım, bunlar hamısı deyirlər ki, sən məni bağışlamayacaqsan, bağışla məni. Və ölür.
Və zamanında olan alimlər, kim ki bunu eşidir, qibt edirlər Həccac ibn Yusufun ölən vaxtı bu sözü işlətməsinə. Və onlardan biri, qibt edənlərdən biri Umar ibn Abdüləziz olur. Subhanallah, Umar ibn Abdüləziz. Yəni insan, belə qəddar bir insan ölüm ayağında belə söz deməyə necə layiq olur? Yəni bu Allahdan ilhamdır ona. O sözü ölüm ayağında dedizdirən insana Allah təbaraka və təalədir. Hər adam müvəffəq olmur ölüm ayağında. Desin ki, Allahım məğfirli, Allahım məni bağışla. Və alimlər Həccac ibn Yusufun həyatına baxandan sonra yəni belə bir qərara gəliblər ki, Həccac ibn Yusufun ölüm ayağında bu sözü işlətməsinə səbəb ola bilsin ki, öz qəlbində Quran əhlini təzim etməsi olmuşdur. Allahu Akbar. Ola bilsin ki, öz qəlbində Allahın kəlamını o qədər təzim edirdi ki və Allahın kəlamını daşıyan insanları o qədər təzim edirdi ki, ola bilsin bu xislətinə görə Allah təbaraka və təala ona ölüm ayağında o sözü dedizdirmişdi. Allahdan istəyirəm ki, eşidənlər üçün faydalı etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.